Yanvarın 13-də axşam saatlarında Xəzər rayonu Binə qəsəbəsində baş vermiş ağır yol qəzası nəticəsində vəfat edən şəxsin Ədliyyə Nazirliyinin əməkdaşı olması məlum olub. Qəsəbədə yerləşən Rəşad yanacaq doldurma məntəqəsinə yanacaq gətirən yük avtomobilinin üzərindən keçdiyi 1973-cü il təvəllüdlü Ağa Emmail Ağəlioğlu Ədliyyə Nazirliyi Penitensiyar Xidmətin 2 saylı cəza çəkmə müəssisəsinin komandantı olub. Faktla bağlı Xəzər rayon polis idarəsində cinayət işi açılıb. Bildirilir ki, hadisə Ağayev yolun kənarında dayanarkən baş verib. Hadisə nəticəsində onun bədəni hissələrə ayrılıb. Azərbaycanda 600 minədək uşaq müxtəlif növ sosial ödənişlərlə təmin olunur. Bu sözləri Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsi müdiri Fazil Talıbov deyib. Onun sözlərinə görə sağlamlıq imkanları məhdud uşaqlar, ailə başçısını itirmiş uşaqlar, 5-dən çox uşaq olan qadınların uşaqları, az təminatlı ünvanlı dövlət sosial yardımı alan ailələrin uşaqları, müddətli həqiqi hərbi xidmət qulluqçularının, şəhid ailələrinin, müharibə səbəbi ilə əlaqədar əlilliyi olanların və onlara bərabər tutulanların uşaqları və digər uşaqlar birbaşa dövlətin təminatındadır. Onlara yönələn sosial ödənişlər də mütəmadi artırılır və 2019-cu ildə bu sahədə çox ciddi artımlar edilib. Misal üçün, sağlamlıq imkanları məhdud uşaqlar üçün ötən il aylıq müavinətin məbləği 82 manatdan 150 manata çatdırılıb və onlara qulluq edənlər üçün Prezidentin aylıq təqaüdü 50 manat təsis olunub. Beləliklə, bu istiqamət üzrə sosial ödənişin məbləği ümumilikdə 200 manat olmaqla 2,4 dəfə artıb. Həmçinin bu ilin əvvəlindən sağlamlıq imkanları məhdud uşaqları ailə başçısını itirdikləri halda buna görə aylıq müavinətə 80 manatda almaq, yəni sağlamlıq imkanları məhdudluğa və ailə başçısını itirməyə görə təyin olunan müavinətlərin hər ikisini almaq hüququ verilib. Xüsusi qayğıya ehtiyac olan uşaqlara gün ərzi qayğı və icma əsaslı reabilitasiya, surdoloji xidmətlər, psixoloji yardımlar və s. göstərilir ki, bu xidmətlər 8 minə yaxın uşağı əhatə edir. Göründüyü kimi, qayğıya ehtiyacı olan uşaqlar sosial dəstəklə təmin olunur. Ailənin imkanlı və imkansız olmasından asılı olmayaraq hər bir uşağa aylıq müavinət uşaq pulu verilməsi fikri isə hər hansı sosial-iqtisadi əsaslandırmaya söhkənmir, deyə Fazil Talıbov əlavə edib. Fövqəladə Hallar Nazirliyi cərimələnib. Yasama rayon məhkəməsi Maliyyə Bazarlarının Nəzarət Palatasının yazdığı protokola əsasən Nazirlik 331 min avro cərimə edilib. Fövqəladə Hallar Nazirliyi İnzibati Xətalar Məcəlləsinin 430.4-cü maddəsi avans yolu ilə ödənilmiş valyuta vəsaitin müqabilində müəyyən edilmiş müddətlərdə müvafiq mallar idxal edilmədikdə, işlər görülmədikdə və ya xidmətlər göstərilmədikdə ödənilmiş valyuta vəsaitinin xaricdən geri qaytarılmamasına görə təqsirli bilinib. Nazirlik qərardan apellyasiya şikayəti verib. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyi barədə daha bir məhkəmə qərarı var. Belə ki, Nazirlik İnzibati Xətalar Məcəlləsinin 430.4-cü maddəsi ilə təqsirli bilinib və inzibati xətanın obyektə olmuş 270.900 ABŞ dollarının 20% məbləğində, yəni 54.180 ABŞ dolları miqdarında inzibati qaydada cərimə edilib. Buna dair Bakı Şəhəri Yasama Rayon Məhkəməsinin 17 dekabr 2019-cu il tarixli qərarından Fövqəladə Hallar Nazirliyinin nümayəndəsi şikayət verib. 2019-cu ilin 15 noyabr tarixində Daxil İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun əmri ilə yardımlı rayon polis şöbəsinə təyin edilən Şöhrət Kərimov vəzifə başında dünyasını dəyişib. Kərimov yardımlı rayon polis şöbəsi əməliyyat işləri üzrə rəis müavini vəzifəsini icra edirdi. Xatırladaq ki, o bundan əvvəl Ağcabədi rayon polis şöbəsində əməliyyat işləri üzrə rəis müavini vəzifəsində çalışıb. Müdafiə Nazirliyinin Tibb Baş İdarəsi rəisi Tibb Xidməti General-Mayoru Natiq Əliyevə ağır itki üz verib. Generalın anası Roza Əfəndiyeva dünyasını dəyişib. Allah rəhmət eləsin. AMEYA-nın Yüksək Texnologiyalar Parkında yeni vəzifə təyinatları olub. Akademiyadan verilən məlumata görə bununla bağlı
Ameyanın prezidenti akademik Ramiz Mehdiyev müvafiq sərəncamlar imzalayıb. Sərəncamlara əsasən Elyar Kərimov, Parkın investisiya, kommersiya və istehsalat, Məhəmməd Bağırzadə ümumi və strateji inkişaf üzrə baş direktor müavinləri, Jalə Cabbarova isə maliyyə və iqtisadi təhlil şöbəsi müdiri vəzifələrinə təyin edilib. Gələcəkdə dövlət qulluğuna qəbul prosesində yeniliklər edilməsi nəzərdə tutulur. Bunu Dövlət İmtihan Mərkəzi Direktorlar Şurası sədri Məleykə Abbaszadə deyib. Onun sözlərinə görə, yüksəliş müsabiqəsi başa çatandan sonra statistik təhlillər aparılacaq və nəticələri ictimaiyyətə təqdim ediləcək. Bu təhlillərdən sonra dövlət qulluğuna qəbul prosesində yeniliklər olması nəzərdə tutulur. Həmin yeniliklər müsabiqənin nəticəsi əsasında tətbiq olunacaq.